Fevralın 1-i, yəni bugündən etibarən artıq kafe və restoranların ictimai yaşayış obyektlərinin daxilində fəaliyyəti bərpa olunub. Daxilində fəaliyyətin bərpası sanitar-epidemioloji qaydalara əməl etməklə nəzərdə tutulub. Bəs görəsən, ictimai yaşayış obyektlərində, kafe və restoranlarda sanitar-epidemioloji qaydalara əməl olunurmu? Bu pandemi ile alakalı misafirimizi kabul ederken maskelerine dikkat ediyoruz. Ve içeri kabul ettikten sonra da her masada dezenfeksiyonlarımız var. Onları bilgilendiriyoruz ve ara mesafelerine dikkat etmelerini rica ediyoruz. Ve gelen misafirlerimiz de hepsi sağ olsunlar dikkat ediyorlar. Bir problem yaşamıyoruz. Qida Təhlükəsizliyi Agentliyi ictimai iaşə müəssisələrində koronavirus infeksiyasına qarşı effektiv mübarizə tədbirlərinin təmin olunması ilə bağlı sahibkarlara müraciət edir. Aqtanın informasiya təminatı və innovativ fəaliyyət şöbəsinin müdiri Mansur Piriyev bildirir ki, sahibkarlar xəstəliyin yayılmaması üçün qaydalara ciddi əməl etməli, ictimai iaşə müəssisələrində karantin rejiminin tələblərini daim diqqət mərkəzində saxlamalıdır. Bugündən etibarən bildiyiniz kimi İctimai yaşayış müəssisələri, kafe və restoranlar yerində xidmətlə bağlı fəaliyyətə başlayırlar. Və bununla bağlı olaraq, deməli, əməkdaşlarımız tərəfindən respublika üzrə fəaliyyət göstərən bütün ictimai yaşayış müəssisələrində hazırda AKTA müfəttişləri tərəfindən monitorinqlər, yoxlama nəzarət tədbirləri davam etdirilir. Və onu da qeyd etmək istəyirəm ki, bildiyiniz kimi Nazirlər Kabineti yanında operativ qərargahın qərarına əsasən ictimai yaşayış müəssisələri bu günədək çatdırma xidməti ilə fəaliyyət göstərirdilər. Ancaq bu gündən etibarən onlar yerində xidmətlə öz xidmətlərini dedi həyata keçirəcəklər, yəni yerində xidmət bərpa olunur və özü də görürsünüz ki, bu günləri ictimai yaşayış müəssisələrində kifayət qədər müştərilər var. Ancaq əsas məqsədimiz də bizim monitorinqlərdə əsas məqsəd də bundan ibarətdir ki, həmin müəssisələrdə ictimai yaşayış sahələrində qeyd olunan Nazirlər Kabinetinin 237 saylı qərarının icrasında yerində tanış olmaq və ictimai yaşayış müəssisələri sahibləri tərəfindən həmin qaydada əməl olunub olunmamasının yerində yoxlamaqdan ibarətdir əsasən. Və mən ona da qeyd edeyim ki, burada əsas məsələlərdən biri ilk növbədə vətəndaşların sıxlığının qanunvericiliyə uyğun tənzimlənməsindən ibarətdir ki, bu nədən ibarətdir? İlk növbədə hər bir ictimai yaşayış müəssisəsinin qarşısında onun xidmət sahəsi və həmin xidmət sahəsinə pandemiya dövründə düşən müştəri sayı qeyd olunmalıdır. Qida təhlükəsizliyi tələblərinə, eyni zamanda pandemiya dövrü tələblərinə uyğun belə deyək, qaydalara əməl olunmamasını da yoxlayırlar. Yəni məsul şəxs birbaşa daxildə bu məsələyə cavabdə şəxsdir. Bütün ictimai yaşayış müəssisələri demək olar ki, bu lövhələrə rast gələ bilərsiniz, həm daxildə, həm xaricdə. Hətta müştərilər də içəridə olanda qaydalarla bağlı həmin o posterlərə baxıb müəyyən məlumatlar əldə edə bilərlər.